Koronavirusun yayılmasının qarşısını almaq üçün operativ qərargahın bayram günləri üçün bəzi məhdudlaşdırıcı tədbirlər görəcəyi barədə iddialar səsləndirilib. Videoya başlamamışdan öncə, xəbəri daha çox insana çatdırmaq üçün videonu bəyənməyinizi xahiş edirik. Bildirilir ki, Novruz bayramında xüsusilə qonaq gedənlərin sayının çoxluğunu nəzərə alan qurum 15 martdan 28 marta qədər SMS icazə sistemini bərpa edəcək. Eyni zamanda bayram günlərində rayonlara gediş-gəlişin qadağan edilməsinin də müzakirə edildiyi bildirilir. Son günlər ölkəmizdə koronavirusa yoluxanların sayında artım müşahidə olunub. Virusa yoluxanların sayı sağalanların sayından 3 dəfə çoxdur. Nəzərə alsaq ki, qarşıdan xalqımızın qədim adət-ənənəsi olan Novruz bayramı gəlir. Əgər yoluxma statistikası artan tempdə davam edərsə, bu vəziyyət böyük problemlər yarada bilər. Millət vəkili Cavid Osmanov bildirir ki, Novruz bayramında insanlarımızı bir-birinə qonaq gedir. Bayramlaşır və əsasən də yaşlı qohumlar yad olunur. Belə olan təqdirdə insanlar arasında virusa yoluxma halları daha da arta bilər. Bugünkü statistikanı və Novruz bayramı ərəfəsində adət ənənələri nəzərə alaraq eyni zamanda ölkədə epidemioloji vəziyyəti nəzarətdə saxlamaq məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən bir sıra kiçik müddətli məhdudiyyətlər qoyula bilər. Bura Bakı və Abşerona giriş-çıxış məhdudiyyəti digər rayonlara getməklə bağlı qadağa və bəzi xidmət sahələrinin də kiçik müddətli məhdudiyyətinin tətbiqi daxildir. Bu addım virusa yoluxanların qarşısını almaq və ölkədə epidemioloji vəziyyəti nəzarət altına almaq məqsədi daşıyacaq. Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov isə bildirib ki, bu barədə hər hansı yeni xəbər olarsa, tezliklə ictimaiyyətə bildiriləcək. Yeni və rəsmi videolardan xəbərdar olmaq üçün videonu bəyənin və kanala abunə olduqdan sonra yanında çıxan zınqrov düyməsini aktiv etməyi unutmayın.